Sentyabrın 22-sində Heydər Əliyev Fondunun prezidenti Mihriban Əliyeva və fondun vitse-prezidenti Leyla Əliyeva Bolqarıstanın Velika Tırnova şəhərində Heydər Əliyev Fondunun dəstəyi ilə bərpa olunan Trapezitsa Memarlıq Muzeyi Qoruğunun açılış mərasiminə gəldilər. Mihriban Əliyevanı və Leyla Əliyevanı Bolqarıstanın baş naziri Boyko Borisov, Velika Tırnova şəhərinin meri Daniel Panov və digər rəsmi şəxslər qarşıladılar. Əvvəlcə burada xatirə lövhəsinin açılışı oldu. Bu tədbirdə iştirak etmək mənim üçün şərəfdir, deyən Velika Tırnova şəhərinin meri Daniel Panov bu layihənin həyata keçirilməsinə görə Azərbaycan prezidenti İlham Əliyevə və Heydər Əliyev Fondunun prezidenti Mihriban Əliyevaya təşəkkürünü bildirdi. Trapezitsa Memarlıq Muzeyi Qoruğunun tarixindən danışan mer bildirdi ki, bu tarixi abidənin bərpa edilməsi Bolqar xalqının uzun illərdən bəri arzusu olub və bu arzunu Heydər Əliyev Fondu gerçəkləşdirib. Mer Mihriban Əliyevaya, Leyla Əliyevaya və Bolqarıstanın baş nazirinə xatirə hədiyyələri təqdim etdi. Heydər Əliyev Fondunun prezidenti Mihriban Əliyeva mərasimdə çıxış etdi. Qədim Velika Tırnova şəhərində olmaqdan məmnunluğunu ifadə edən Mihriban Əliyeva göstərilən qonaqpərvərliyə görə təşəkkürünü bildirdi. Bu görüşün əlamətdar günə, Bolqarıstanın müstəqillik gününə təsadüf etdiyini qeyd edən Heydər Əliyev Fondunun prezidenti Bolqar xalqını bu münasibətlə təbrik etdi. Мне очень приятно, что фонд Гейдара Алиева внес свой вклад в реставрацию этого культурного музейного центра. Город Велика Тырнова в 12-14 веках был одним из ведущих культурных, исторических, общественно-политических центров Европы и отличался своей, во-первых, прекрасной природой, он расположен между зелеными холмами, своей красотой, а также вот именно архитектурными особенностями, своими оборонными крепостными стенами. Трапезица является национальным достоянием всего болгарского народа, но одновременно это является культурным наследием общеевропейским. И поэтому я еще раз хочу сказать, что мы очень горды, наш фонд, что мы внесли свой вклад в реставрацию этого мирового исторического культурного наследия. Azərbaycanın Avropa ilə Asiya arasında sivilizasiyaların qovşağında yerləşdiyini, minilliklər ərzində ölkəmizdə müxtəlif millətlərin, dinlərin nümayəndələrinin sülh və dostluq şəraitində yaşadığını deyə Mihriban Əliyeva, bugün müstəqil Azərbaycanda hökm sürən tolerantlıq, dözümlülük və qarşılıqlı hörmət ab havası ilə fəxr etdiyimizi vurguladı. Dünyanın mədəni müxtəlifliyinə, tolerantlıq və qarşılıqlı hörmət prinsiplərinə əsaslanaraq, Heydər Əliyev Fondu yalnız Azərbaycanda deyil, bütün dünyada dünya mədəni irsin dəstəklənməsi üzrə layihələr həyata keçirir. Fondun dəstəyi ilə Versal Sarayında heykəllər bərpa olunub. Fond Strasburg kilsəsinin bərpasında da iştirak edib. Romanın Kapitoli Muzeyində Filosoflar Zalını bərpa edib. Vatikan Muzeyində nadir əlyazmaları bərpa olunur, deyən Azərbaycanın birinci xanımı. Onun da diqqətə çatdırdı ki, Azərbaycan yeganə müsəlman ölkəsidir ki, xristiyan aləminin ən dəyərli əmanətlərindən olan Vatikanda müqəddəs Marçilinyo və Pietro katakombalarının bərpası üzrə böyük layihəni həyata keçirib. Mihriban Əliyeva təəssüflə bildirdi ki, müasir dünyada ksenofobiya, radikalizm, terrorizm kimi proseslərin gücləndiyi müşahidə edilir və bu negativ hallarla mübarizədə vacib silah, humanitar, mədəniyyətlər arası əlaqələrdir, digər mədəniyyətləri dərk etmək cəhdləridir. Mən çox şadam ki, layihələrimizdən biri bizim üçün dost ölkə Bolqarıstanda həyata keçirilib. Azərbaycanla Bolqarıstan arasında qarşılıqlı hörmətə və qarşılıqlı marağa əsaslanan möhkəm əlaqələr mövcuddur. Azərbaycanla Bolqarıstan arasındakı münasibətlər strateji tərəfdaşlıq xarakteri daşıyır və bütün səviyyələrdə bu münasibətlərin inkişafı prosesi gedir, deyən Heydər Əliyev Fondunun prezidenti əminliklə vurguladı ki, bu layihədə Azərbaycan-Bolqarıstan münasibətlərinin möhkəmlənməsinə töhfəsini verəcək. Azərbaycan və Bolqarıstan əlaqələrinin uzun illərdir dostluq şəraitində inkişaf etdiyini deyən Bolqarıstanın baş naziri Boyko Borisov, abidənin bərpa edilməsinə görə Azərbaycan prezidenti İlham Əliyevə, Heydər Əliyev Fondunun prezidenti Mihriban Əliyevə və fondun vitse-prezidenti Leyla Əliyevaya minnətdarlığını bildirdi. Bu hadisəni ölkələrimiz arasında möhkəm dostluq körpüsü adlandırdı. Baş nazir Heydər Əliyev Fondunun dəstəyi ilə bərpa olunmuş qədim mədəniyyət abidəsinin Azərbaycan və Bolqarıstan dostluğunun inkişafına xidmət edəcəyini bildirdi. Tədbir iştirakçıları qoruq ərazisində yaradılan mədəni irs mərkəzi ilə tanış oldular. Mərkəzdə Velika Tırnova və Trapezitsanın həmçinin 2-ci Bolqar xanlığının tarixi və burada aparılan arxeoloji tədqiqatlar barədə məlumatlar verilir. Eləcə də orta əsrlərə aid müxtəlif eksponatlar sərgilənir. Tırnov şəhəri 2-ci Bolqar dövlətinin məşhur paytaxtı olub. 12-ci əsrin sonundan 14-cü əsrin sonuna dək bu şəhər orta əsrlərdə Avropanın dövlətçilik, mənəvi və mədəni mərkəzi kimi tanınıb.
Sonra Heydər Əliyev Fondunun Trapeziya Memarlıq Muzeyi Quruğunun konservasiya və bərpası layihəsinə həsr olunan Azərbaycan və Bolqar dillərində çap edilən poçt markaları təqdim edildi. Təqdimat mərasimindən sonra poçt markalarının xatirə nüsxələrinin imzalanması mərasimi keçirildi. Trapeziya Memarlıq Muzeyi Qoruğunun konservasiya və bərpası, texniki infrastrukturunun inşası və təmiri haqqında saziş 2015-ci il mayın 27-sində Sofiyada imzalanıb. Sazişə əsasən Heydər Əliyev Fondu tarixi abidədə 158 metr uzunluğunda qərb divarının konservasiyası və bərpasını, 880 metr uzunluğunda turizm xiyabanının salınmasını, mədəni irs mərkəzinin yaradılmasını, ərazidəki orta əsrlərə aid 3 kilsənin təmiri və konservasiyasını həyata keçirib. Qoruq ərazisində bərpa edilən tarixi kilsələrlə tanışlıq zamanı bildirildi ki, 13 və 14-cü əsrlərə aid bu kilsələr nəinki qoruğun, eləcə də Bolqarıstanın tarixi dini abidələrindən hesab edilir. Bolqarıstan və Şərqi Avropada tarixi turizm mərkəzlərindən biri olan Trapeziya Memarlıq Muzeyi Qoruğunda konservasiya və bərpa işləri 10 ay davam edib. Qoruq Bolqar xalqının zəngin mədəni dəyərlərini əks etdirir. Daha sonra Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevaya Velika Tırnava şəhərinin fəxri vətəndaşı və müqəddəs Kiril və Mifodi adına Velika Tırnava Universitetinin fəxri doktoru mükafatlarının təqdim olunma mərasimi keçirildi. Tədbirin aparıcısı qeyd etdi ki, Heydər Əliyev Fondunun prezidentinə Velika Tırnava şəhərinin fəxri vətəndaşı adı şəhərin mədəni irsinin qorunmasındakı xidmətlərinə görə verilib. Şəhər ictimaiyyəti adından Azərbaycanın birinci xanımına bir daha minnətdarlığını bildirən Velika Tırnava şəhərinin meri Daniel Panov bildirdi ki, Mehriban Əliyevanın layiq görüldüyü bu ad şəhərin ən yüksək ali mükafatıdır. Vurğuladı ki, onun Azərbaycanın birinci xanımına fəxri vətəndaş seçilməsi haqqında təklifi 2016-cı il avqustun 25-də keçirilən təntənəli iclasda yekdilliklə qəbul edilib. Sonra Mehriban Əliyevaya Velika Tırnava şəhərinin fəxri vətəndaşı adı verildi. Azərbaycanın birinci xanımı mərasimdə çıxış etdi. Qədim Velika Tırnava şəhərinin fəxri vətəndaşı adını almağın böyük şərəf olduğunu deyə Mehriban Əliyeva bu fəxri ada görə dərin minnətdarlığını şəhərin sakinlərinə sonsuz ehtiramını bildirdi. Öklərimiz arasındakı münasibətlərdən, mədəni əlaqələrimizin dərin köklərindən danışan Azərbaycanın birinci xanımı əminliklə vurğuladı ki, məhz humanitar əlaqələr, mədəniyyət, təhsil, incəsənət sahəsində əlaqələr insanları, xalqları, ölkələri bir-birinə yaxınlaşdıran universal sahədir. Bildirdi ki, görkəmli Azərbaycan şairi və filosofu Nizami Gəncəvinin şeirləri hələ 19-cu əsrdə Bolqar dilinə tərcümə edilərək ölkədə şöhrət qazanıb. Bugün Azərbaycanda Bolqar ədəbiyyatının klassiklərinə sevgi və hörmət bəslənilir. Azərbaycan-Bolqarıstan münasibətlərindən danışan Heydər Əliyev Fondunun prezidenti ölkələrimizin ayrı-ayrı şəhərləri və regionları arasında da dinamik əməkdaşlığı qeyd etdi. Mehriban Əliyeva Şəkinin Qabrova, Velika Tırnovanın isə Naxçıvanla qardaşlaşmış şəhərlər olduğunu diqqətə çatdırdı. Ну, конечно, я опять-таки хочу больше останавливаться на наших гуманитарных и культурных связях. В Баку, в Славянском университете с 2004 года функционирует Центр болгарского языка и культуры. В этом же университете изучается болгарский язык, история, культура. В 2013 году в Софийском университете имени Святого Климента Архитского был создан Центр азербайджанского языка и культуры. И в настоящее время в этом университете преподается дисциплина «Азербайджанский мультикультурализм». В целом между высшими учебными заведениями наших стран заключено более 20 соглашений. То есть это обмен и студентами, это и различные научные конференции, и связи между научной общественностью наших стран. Дорогие друзья, я еще раз хочу подчеркнуть, что такого рода проекты, такого рода содружество, безусловно, служит укреплению как наших двухсторонних отношений, но также является примером того, как могут выстраиваться отношения между дружественными странами.
Tədbirdə çıxış edən Bolqarıstanın baş naziri Boyko Borisov qeyd etdi ki, müsəlman dövləti olan Azərbaycanın xristiyan ölkəsi olan Bolqarıstanda dini mədəni abidəni bərpa etməsi bu ölkədə çox böyük rəğbətlə qarşılanıb. Heydər Əliyev fondu bu abidəni bərpa etməklə Bolqar xalqının 132 illik arzusunu reallaşdırıb. Daha sonra Mehriban Əliyevaya Müqəddəs Kiril və Mifodi adına Velika Tırnava Universitetinin fəxri doktoru adının verilməsi mərasimi oldu. Universitetin ümumi yığıncağının sədri Radoslav Radov bildirdi ki, Azərbaycanın birinci xanımı bu ada Bolqarıstanın mədəni irsinin qorunması və təşviqi işinə böyük töhfəsi və iştirakına görə layiq görülüb. Universitetin rektoru Xristo Bonçalov bildirdi ki, UNESCO və ISESCO kimi nüfuzlu təşkilatların xoşməramlı səfiri olan Mehriban Əliyeva dünyanın, o cümlədən Avropanın mədəni irsinin qorunmasına, mədəniyyətlər və dinlər arası dialoqun inkişafına böyük töhfələr verib. O, Heydər Əliyev fondunun dünyada həyata keçirdiyi layihələrdən danışdı. Sonra Mehriban Əliyeva, Müqəddəs Kiril və Mifodi adına Velika Tırnava Universitetinin fəxri doktoru mantiyası təqdim olundu. Mehriban Əliyeva mərasimdə çıxış etdi. Разрешите выразить вам глубочайшую благодарность за награждение меня званием почётного профессора Великотырновского университета Святого Кирилла и Мефодия. Для меня это действительно большая честь. Я выросла в семье преподавателей, в семье людей, которые всю жизнь посвятили науке. Поэтому я испытываю глубочайшее уважение людям, которые посвятили свою жизнь неся очаг науки, знаний в юное поколение. Передайте мою глубочайшую благодарность и уважение всему преподавательско-профессорскому составу университета. Azərbaycanın birinci xanımı bugün hər bir dövlətin uğurunun onun gənc nəslinin nə dərəcədə savadlı, bilikli olması ilə müəyyən edildiyini bildirdi. Bu bilik isə müəllimlərin verdiyini vurguladı. Əminliklə qeyd etdi ki, gələcəkdə birlikdə təhsil sahəsində Azərbaycanın və Bolqarıstanın naminə hələ çox işlər görüləcək. Azərbaycanın birinci xanımı bu nüfuzlu ali təhsil ocağının fəxri qonaqlar kitabına ürək sözlərini yazdı. Sentyabrın 22-sində Azərbaycanın birinci xanımı Mehriban Əliyeva və Leyla Əliyeva Velika Tırnava şəhərində Bolqarıstanın müstəqillik günü münasibəti ilə keçirilən işıq şousuna baxdılar. Xüsusi işıq effektləri ilə yaradılan şou atəş və şanlıqla başa çatdı. Elə həmin gün Bolqarıstanın baş naziri Boyko Borisovun adından Azərbaycanın birinci xanımının şərəfinə rəsmi ziyafət verildi.